İstəyirəm Qurban Qurbanovdan danışaq. Necə bir məşqçidir? Ümumiyyətlə, maraqlıdır sizin görüşünüzdə mənfi və müsbət tərəflərini. Muito difícil falar assim dele, porque ele me surpreendeu em muitos aspectos assim. Onun şəxsiyyətini tərənnüm etmək üçün xeyli danışmaq olar. Sadəcə Marcelo oyunda baş verənləri buna əsl nümunə kimi göstərmək olar. Ele se pôs à frente de todo mundo e demonstrou para todo mundo o caráter que ele tem. Então, eu acho que o caráter é sempre fazer o certo. Vajinin əlinə top dəyəndə qolun qeydə alınmaması ilə bağlı həmin epizodu nəzərdə tuturam. Söz tapa bilmirəm. Şəxsiyyət kimi onu necə ifadə edim? Um cara extraordinário, um cara que mudou a minha vida, questão da minha mentalidade de treino, de jogo. Marcelo oyundan sonra, həmin epizoddan sonra Qurbanovun mətbuata verdiyi açıqlama ilə tanış oldum. Biz ancaq doğru yolla, dürüstlüklə uğur əldə etməliyik fikri məni çox tutdu. Errando com algo errado ou com algo de mentira. Ele quer conquistar as coisas corretas, que foi isso que Ümumiyyətlə, o mənim həyatımda mühüm rol oynayan bir şəxsiyyətdir. Mənim karyeramda dəyişikliklər baş veribsə, ilk növbədə ona borcluyam. Eu assisti a entrevista dele e ele falou isso, isso me tocou muito. E para uma pessoa ser assim, tem que ser uma grande pessoa.